Hər vaxtınız xeyir olsun dostlar. Xatırlayıram, düz 2 il öncə mən bu dil sahəsində çox önəmli tətbiqatlar aparmış Dr. Steven Krashen'ın Dil Mənimsənmə kitabı barədə oxuyanda orada çox maraqlı bir faktla qarşılaşdım. Steven Krashen yazırdı ki, 1970 və 80-ci illərin əvvəllərində ki, mən tətbiqat aparanda nəyə görə bu ənənəvi üsullarla dil öyrənmək öz effektini vermir. Tətqiqatlarım göstərdi ki, əslində biz 3 qayda ki tətbiq edirdik illərlə, o tamamilə kökündən yanlış imiş və bizə lazım olan 3 qaydanı isə həmişə göz ardı edilmişik. Və mən indi də baxıram ki, əksər dil mərkəzlərində bu qaydalara, hansı ki bizə lazım deyil, onun üzərinə çox düşülür, amma bizə lazım olanlar isə qalıblar kənarda. Yaxşı, nədir bu 3 qayda dostlar? Çox sadə bir qanundur. Baxın, dil öyrənilməsində biz bu mənimsəmə prosesinə nəzər salanda, siz öz ana dilinizi necə öyrənmişsiniz prosesə nəzər salanda, biz görürük ki, əsasən 0-dan 6 yaşına qədər 3 mərhələ olubdur burada. Mərhələ deməyim, əslində 3 mühüm parametrlər olub ki, bunlardan birincisi biz daima qulağımızı açıq saxlamışıq. Çünki qulaq vasitəsilə insan ilk öncə məlumatları kənardan toplayıb. Amma bu dönəmdə çox maraqlıdır ki, xüsusilə bir neçə ildə qulaq açıq olmasına rəğmən ağız bağlı olub. Yəni, qulaq açsaq da çox da danışa bilməmişik və bu da normaldır. Çünki fikir verən insan beyin quruluşu elədir ki, ilk öncə doyunca dinləmə etməsə heç bir zaman danışa bilməyəcək. Yəni, ilk illər biz çoxlu qulaq açmışıq, az danışmışıq və bunun da yanında ümumiyyətlə, dil öyrənilməsi barədə qaydalar, düsturlar, sözlər və testlər işləməmişik. Və bu təbii proses artıq bizə bəs edib ki, bir neçə ildən sonra səli şəkildə dil öz ana dilimiz şəklində danışaq. Bugün isə bizə dil öyrətmə adı altında fəaliyyət göstərən mərkəzlərin əksəriyyətində isə bu üç prinsip tamı-tamına ziddiyyətli şəkildə təşkil olunur. Məsələn, biz deyirik ki, qulaq açıq olmalıdır, kurslarda qulaq bağlanır. Dinləmə materialları ya heç yoxdur, ya da ki, ancaq test tipli dinləmə materiallardır. İkinci məsələ, mənimsəmə metoduna deyirik ki, ağız nisbətən bağlı olmalıdır ilk illərdə, çünki çox dinləməmiş, zaten bir şey danışamırsa. Amma kurslar məcbur edir ki, səni danış. Danış, danış, əzbərə, danış, tərcümə ilə danış. Sanki yalançı bir təəssürat yaratmaq istəyirlər ki, sanki sən ora gedəndə bir neçə gün içərisində, bir neçə həftə içərisində möhtəşəm irəliləyişə səbəb olmuşsan. Və nəhayət üçüncü məsələ ki, test falan belə şeylər olmamalıdır, amma doyunca bol-bol bizə testlər işlədirlər, çalışmalar işlədirlər. Görürsünüz mü, lazım olan 3 komponent qalır qırağda, lazımsız 3 komponenti bizə tətbiq edirlər və sizcə nəticə nə olacaq? Məncə nəticə artıq hamıya aydındır. Hər birinizə uğurlar.